Aprelin 21-i və 22-si Azərbaycanda ümumilikdə bütün İslam aləmində müqəddəs Ramazan bayramı qeyd olunur. Bununla əlaqədar bayram namazı qılmaq üçün səhər saatlarından etibarən minlərlə insan Əjdərbəy məscidinə axın edib. Müsəlmanlar bir ay boyunca oruç tutaraq, namaz qılaraq bayramı gözləyirlər və bayram sevincini birlikdə yaşayırıq. Uca Allaha sonsuz şükürlər olsun ki, artıq neçə ildir ki, ölkəmiz qalib bir ölkə kimi bayramı qeyd edir. Allah Teala bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə, yaralılarımıza, xəstələrimizə şəfalar versin. Allah Teala təkrar bu bayramı yaşamağı cümləmizə lütf eləsin.